herkesin öz leytinantı var. Seni bəs nə vaxt qaytara, qaytara. Bu mahalların altında şəhid ruhlar var. Əsgər vətən əmanəti, yurd əmanəti. Ölümlə üz-üzə qalma təhlükəsini bilib də yenə getdiniz. Şuşanın alınması ümumiyyətlə dünyaya bir səs saldı, bir rezonans yaradı. Ya azad ol, ya canlan keç, ya canlan keç. Can Üstad Məhəm, qələbə xəbərini eşitəndə kimi təbrik etdiniz birinci? Ölümə meydan oxudular, getdilər, əlbəyaxa dönüşe getdilər. Mübariz ol sona qədər, mübariz ol sona qədər. Salam, hər vaxtınız xeyir olsun. Xəzərin efirindəyik və artıq bərdiş etdiyiniz kimi bu saatda, bu məqamda biz Xəzərin efirində musiqidən danışırıq. Amma elə bir tarixi yaşayırıq, elə bir tarixin astanasındayıq ki, bir il bundan öncəyə qayıtsaq, heç kimin ağlına gəlməzdi ki, biz bu qədər qürurla, bu qədər başı uca və alnı açıq bu bir ili yaşayacaq. Keçən ilin bu günündə kimsə öz övladını sonuncu dəfə görürdü. Hansısa uşaq öz atasını sonuncu dəfə qucaqlaya bilirdi. Hansısa ailə öz gözünün ağı qarasını vətən üçün, zəfər üçün, Qarabağ üçün cəbhəyə göndərirdi. Tam sağlam, bütün əzaları yerində. Amma cəmi 44 gündən sonra canından, qanından, həyatından məhrum olan övladlar, oğullar və qardaşlar, atalar bizi Qarabağımıza çatdırdı. Bugün ayaqda möhkəm dayanmağımıza, bugün Qarabağlı Azərbaycanın vətəndaşlarıyıq deməyimizə görə bilavasitə həmin oğullara borcluyuq. Şəhidlərimizin ruhuna, qazilərimizin sağlamlığına, övladını, atasını, oğlunu itirən ailələrin hüznünə, kədərinə, gözyaşına borcluyuq. Belə bir tarixi yaşamağımız bugünkü qonağımızla həm söhbət olmağımıza bir ehtiyac yaratdı. Əslində, hər zaman artıq 30 ilə yaxındır ki, o səsi eşidəndə biz müharibəni xatırlayırıq. Biz qəhrəmanlıq dastanlarını, əskərlərimizi, leytinantlarımızı xatırlayırıq. Birinci Qarabağ müharibəsi dövründə o səs sanki müharibənin, şücaətin, əskərlərimizin simvoluna, nümunəsinə çevrilmişdi. Həm Qarabağ müharibəsinin səsi deyirlər, Azərbaycanın musiqi ifaçılığının cənab leytinantı deyirlər. Bizim üçün sağ çox əziz doğma bir insandır. Şəmistan Əlizamanlı ilə bugün musiqidən danışacaq. Good.
Şahsen ben hoş gördü sizi. Hoş gördü, sağ olun. Diyeceksiniz, müharibeden danışanda mı yada çürük? Demek ki her zaman yadımızdasınız. Çok sağ olun. Qarabağın iskili olan illerde danışığımızın, söhbətimizin çaları, əhvalı bir başqaydı. Bugün tamamıyla başqa əhvaldayıq. Elbette hüznümüz de alidir, kədərimiz de büyüktü. Ama onunla eyni beraber de bir ölçüye gelmez, gururumuz var, zəfərimiz var. Bütün bundan sonraki söhbətimizə inanıram ki, məsələ bu əhvalda davam edəcəyik. İnşallah. Bayaq təqdim eləyəndə sizi söylədim, musiqi façılığının canab leytinantı, səsindən barıt qoxusu gələn ziqdır. Özünüz hansı təqdimatı əlavə eləyərdiniz? Adətən tədbirlərdə məndən soruşanda ki, sizi necə təqdim eləyir? Sadəcə Vətənpərvərlik mahnılarının ifaçısı Şənistan Əli Zamanlı. Tam mənasında ehtiva edirmi bu sizin bütün fəaliyyətinizi, istəyinizi, vətənpərvərlik mahnılarını ifa etmək deyəndə sadəcə ifa deyil bu. Siz ifa edərkən sizə diqqətlə bir daha baxdım. Bu sadəcə ifa deyil. Sadəcə səhnədə mahnı şərqi söyləmək kimi bir üslub deyil deyək ki, vətənpərvərlik mahnılarını canında, qanında yaşayan, ruhunda yaşayan bir insansız məncə. Vətənpərvərliyi ən azından. Mən düşünürəm ki, hər kəs öz işi ilə məşğuldur. Mühəndis öz sahəsində, rejissor öz sahəsində. Mən də sadəcə olaraq mənim öhdəmə düşən işi yerinə yetirmişim. Mən burada qeyri-adi işini görmürəm. Yəni, mən tanıyanlar da bilir. Düşünürəm ki, bu sadəcə mənim səsimdə alınıb, bu mahnıların uğurlu təqdimatı. Mənim səsim bas-baritondur. Və bu mahnılar da bu cür səslərdə yaxşı qəbul olunur dünyada. Əsas da hərbi mahnılar, səngər mahnılar. Bu İkinci Dünya müharibəsində də belə olub, indi də belədir. Yəni, mən burada qeyri-adi bir iş görmürəm. Tam səmimi deyirəm sizə. Fikirləşirəm ki, məsələn, zabit gedir, xidmət edir. Əskər səngərdə dayanır, əlində avtomat. Və ya bir başqası başqa sahədə öz işinlə məşğuldur. Bu da mənim işimdir. Yəni, məndə alınır bu mahnılar, mənim səsimdə alınır. Heç mən təsəvvür belə etmirəm ki, Şəmistan müəllim nə vaxtsa bu cığırı dəyişə bilərdi. Olub mu belə bir istəyiniz və yaxud sizi təhrik etmək istəyənlər olub mu? Olub, təkliflər olub. Başqa janrda olan mahnılar təklif ediblər. Verilişlərə dəvət ediblər. Onun formatı mənə xoşuma gəlməyib, dəfələrlə getməmişəm. Reklamlara çəkmək istəyiblər, qəbul eləməmişəm. Düşünmüşəm ki, bu müqəddəs bir işdir. Azərbaycanda 90-cı illərin əvvəllərindən ağır müharibə dövrü başladı. Biz minlərlə şəhidlər vermişik. O vaxtı bizim vətənpərvərlik ruhunda mahnılarımız yox dərəcəsində idi. Mən 1992-ci ildə Azərbaycan Dövlət Teleradio Verilişləri Şirkətində diktor kimi fəaliyyət göstərirdim.
Ve mene dediler ki Müdafiye Nazirliğine bir diktor lazımdı. Çok tehdit edildiler. Ben de bir girdim özümü sınayım. Çıkışım, ses tembirim beğenildi ve 92. yıl İyul ayının 7'sinden hərbi diktor kimi ben fəaliyyətə başladım. O vaxtı özel televiziyalar, radyolar yok idi. Hem televiziya vasitəsilə, hem radyo vasitəsilə ben her gün Vaxtaşırı çıxış edirdim. Müharibədə baş verənlər, cəbhə bölgələrindəki vəziyyəti xalqa mən çatdırırdım. Və mənə verilən o məlumatı çalışırdım biraz. Üzərində işləyirdim, çalışırdım ki, o kədəri, belə deyə, o itkinin biraz təsirini azaldım. Xalq ruhdan düşməsin. Mən həmişə özüm əl gəzdirirdim. Çox çətin idi. Məsələn, şəxsən tanıdığım zabitlər vardı. Dostluq elədiyim hərbiçilər vardı, məsələn, onların şəhid olması. Mən düşünürəm ki, bu mahnıları məsələn, dinləyəndə hər kəs özünü tapır. Əsas da şəhid ailələri, döyüşdə olanlar, qazi olanlar. Ona görə də mən heç vaxt yəni başqa janrda ifa etmək fikrində olmamışam. Tək Cənab Leytenant mahnısına görə bizim yüzlərlə gənclərimiz hərb sənətini seçib. Şahsan mənim, Cənab Leytenant mahnısı haqqında sizə danışılan ən təsirli həyat hekayəsi ola bilər ki, yadınızdadır. Mən həmişə dinləyəndə orada bir xanım səsi də eşitməyə. Sanki siz ifa edəndə belə mən ikinci səs olaraq həmişə onu eşidirəm və bir növ arxa cəbhədə, yəni öz həyat yoldaşını mı deyim, bir əzizini mi deyim, bir nişanlısını mı deyim, qoyub gedən bir leytinantın yadigarının əmanətinin səsi olaraq qəbul edirəm. Və mənə nə üçünsə elə gəlir ki, məhz bu tərəfdən, məhz belə tutumlu hekayələr çox olub, çox danışılıb sizə. Cənab leytinant mahnısı, eləcə də İgid Əskər Möhkəm Dayan, Əskər Vətən Əmanəti. Bu mahnıların müəllifi Şahin Musaoğludur, o ixtisasçı həkimdir. Cənab leytinant mahnısı 1994-cü ildir. Amma o mahnı haqqında siz demişkən, başqa rəvayətlər dolaşmağa başladı, yazdılar, hər kəs özünü axtarırdı orada. Bir tədbirdə, Şahin də yəni bir yerdə idi, Dövlət Xor Kapillası da iştirak edirdi. Kapillanın üzvü Nəsibə xanım Bədəlbəyli yaxınlaşdı mənə. Dedi ki, mən sizin ifa etdiyiniz mahnıları çox sevirəm. Onlar mən sizlə bir duet ifa edim. Mən baxdım Şahinə, dedim Şahin, biz də Cənab Leytenant mahnısını yazmaq ərəfəsində idik. Aha. Hələ studiyaya girməmişdik. Dedim, necə bilirsən, bəlkə uyğun olur, dedi, ola bilər. O zaman o səs Nəsibə xanımın səsi. Nəsibə xanımın səsi. Nuriyə xanımın səsi deyil. Nuriyə xanımın səsini biz sonralar yazdıq. İlk ifaçısı o zaman sizinlə bərabər. İlk ifaçısı Nəsibə xanım Bədəlbəyli olur. Nuriyə xanım dediyimiz. Nuriyə xanımdan sonra biz dəmizi nəzərdə tuturuq. Doğru mu başa düşürəm? Bəli, bəli. Nuriyə xanımdan biz bir neçə duetlər yazdıq. Əslində, Şəmsan mənim, siz ifa etdiyiniz mahnılar həmişə dəqiq ünvanına çatır. Kiminsə yatmış vətənpərvərliyi oyanır, kiminsə oyaq olan mərdliyi, şücayəti, ruh alır, güc alır sizin ifanızdan. Və mən çox sevinirəm ki, bugün sizi müşahidə edən məhz Azərbaycan gəncliyidir. Xoş gəlmişsiniz, əziz dostlar. Şahin Əlizadə bugün bizimlə bərabərdir. Mir Mərdan Əskərli bugün müşahidə edənlər sırasındadır və Murad İlyas, Şəmistan müəllimin səsi ilə hər ifa etdiyimiz mahnının da həm ünvanı, həm ithaf, deyək ki, ünvanı məhz şəhidlərimiz, məhz hərbiçilərimiz, qazilərimizdir. Bugün də hərbi xidmətini çəkən, Səngərdə vətənin keşiyini çəkən oğullar, qardaşlar var. Allahdan onlara güc arzuluyuruq və əmanət də hər biri vətən üçün. Hı. Vətən əmanətidir. Və Şəmistan mənim yəqin ki, artıq hansı mahnını xahiş edəcəyimi başa düşdüz. Vətən əsgər, vətən əmanəti. O mahnı da çox populyar oldu. Çox bəli, sevilir. Bəli, çox sevilir. Biz 90-cı illərin əvvəllərində yazmışdıq bu mahnıları. Amma bu Tovuz hadisələrindən sonra elə aləmi yeri göy bürümüşdü bu mahnılar. Demək ki, biz vaxtında düzgün fikirləşmişik yəni bu mahnıları yazmaqla. Bu da bir mənəvi qidadır. İstər xalqımız üçün, istər əsgərlərimiz üçün. Bu 44 günlük müharibə dövründə də biz yeni-yeni mahnılar yazdıq.
Onları her gün təbliğ edirdik, səsləndirirdik. Bunlara ehtiyac var idi. Ehtiyac həmişə var. Zəfərə gedən yolda da, zəfəri əldə etdiyimiz dönəmdə də Azərbaycan var olduqca, vətənpərvərlik deyə o müqəddəs bir məfhum var olduqca bu mahnılar hər zaman seviləcək. Özü də sizin səsinizlə sevilib və indi də çox istəyərdik ki, əsgər, vətən əmanəti, yurt əmanəti səslənsin dostların müşahidi ilə. Vətən əmanəti, yurd əmanəti Əskər, ocaq əmanəti, od əmanəti Əskər, vətən əmanəti, yurd əmanəti Əskər, ocaq əmanəti, od əmanəti Savaşınız zəfər olsun
emaneti, əsgər vətən emaneti, yurd emaneti, əsgər ocaq emaneti, od emaneti, əsgər vətən emaneti, yurd emaneti, əsgər ocaq emaneti, od emaneti. Teşekkür ederim Şəmistan müəllim, çok sağ olun. Dostlarım, minnətdaram. Bilmirəm, onlar üçün müşahidə etmək nə qədər çətindir. Bəlkə ifaçı ifa zamanı o emosiyalara qapılsa ifa edə bilməz. Burada bir peşəkarlıq məqamı var ki, sizin bayaq danışdığınız əslində o diktorluq fəaliyyəti ilə bağlı olan bir məsələdir. Yəni, işin bu dəqiqə sənə təqdim olunan bu mətni, bu elanı çatdırmaqdır. Bu elanı oxuyarkən dostların, tanışların, əzizlərinin şəhid olma faktını da görərək emosiyalara necə hakim kəsilmək olar? Göz önündə yaşanan bir böyük bir həyat var və hal-hazırda, indi və burada sən o insanın artıq həyatda olmadığını, şəhidlik zirvəsinə ucaldığını görürsən. Necə xatırlayırsınız, necə idarə edirdiniz o məqamları? Çətindir, əlbəttə çətindir. Maksimum çalışırsan ki, özünü idarə edəsən. Bilirsiniz, nə asandır? Dünyada baş verən hadisələri söyləmək. Yəni, bizə aidiyyət olmaq. Bizə, uzaqdır. Amma söhbət bizim vətənimizdən gedir. O şəhid olan da bizim vətəndaşdır. Hətta sonra mənə deyirdilər, mətbuat da yazırdı ki, siz ekrana çıxanda qaşqabaqınız olmağınızdan bilirdik ki, vəziyyət necədir. Hər hansı bir əskər də deyiləm ki, nə verirəm mətini, ged oxu. Mən onu edə bilməzdim. Mən o mətinə baxırdım. Bu mətinin zərərinə, o mətinin xeyri nədir? Hansı fəsadlar törədə bilər bu mətin? Şəxsi mövqe sərgiləmək kimi bir imkanınız olmasa belə, siz yenə də, yəni siz demiş, mən deyirdim, mən bu məsələ mətini biz oxusaq, bunu bilirsiniz necə ola bilər? Ordumuz artıq uğurlu əməliyyatlar keçirmişdi, o boyda rayon, Ağdərə rayon mərkəzi, bütün kəndləri azad olunmuşdu. Bu yollarına ruhdan, təbii ki, mən bunun imtina etdim. Efirdən çıxdım, getdim. Orada bir səhhətimdə də problemi vardı, Ağdərədə olanda mühasirəyə düşəndə. Mən getdim, Qədirli Adına xəstəxanada müalicə aldım, orada yanımda mərmilə partlamışdı. Əsəblərimə toxunurdu, o da mənim ürəyimdə bir problemlər yaratmışdı. Və bir də həm də ona görə ki, Azərbaycan milli qəhrəmanı, mənim də yaxın dostum Yusif Mirzəyev orada müalicə alırdı. Və biz bir otaqda müalicə aldıq və o zaman həmin xəstəxananın həkimi Şahin Müsoğlu bizim yanımıza gəlirdi. O bir dəfə dedi ki, bir mahnı yazmışam, istəyirəm deyini, Yiğid Əsgər Möhkəm dayan mahnısını zümzümə elədi və Yusifin çox xoşuna gəldi. Belə səbəbkar Yusif oldu. Günü bugün də sizin səsiniz gələndə hər kəs çox böyük sevgi ilə, çox böyük hörmətlə dinləyir və indi də istəyirik dinləyək. Bayaq haqqında bəhs etdiyiniz mahnı. Mən xalqımı sevirəm. Mən vətənimi sevirəm. Nə xoşbəxtəm ki, mən bu xalqın evladıyam. Mən sizə səmimi deyirəm. Mənim sevgim təmənnasızdır. Nə yaxşı ki, məni Allah belə təmənnasız yaradıb. Şükürlər olsun. Nə yaxşı ki, mən aza qanı olanam. Nə yaxşı ki, məni ac göz yaratmayıb. Sevməsən, sevilə bilməzsən. Doğru. Sevgi ilə yaxınlaş ki, sevgi ilə də qarşılaş. Əlbəttə, əgər mənə qarşı belə münasibət və xalqın, mən böyük xoşbəxtdir. Həqiqətən, xoşbəxtsiz. Xoşbəxtsiz, biz bugün xoşbəxtdik deyə biliriksə özümüzə, bu işdə, bu xoşbəxtlikdə bizim əskərlərimizin böyük payı var. Möhkəm dayana biliriksə, deməli, onlar möhkəm dayanıb. Bugün hərbi xidmətdə, vətənin keşiyində bizim sağ-salamat əyləşib veriliş apara bilməyimiz üçün gecəsini gündüzünə qatıb keşiyi çəkən əskərlərimiz var. Onlar üçün oxuyacaq Şəmistan müəllimə, Yiğid Əsgər, möhkəm dayan. Çox sınadı bizi zaman, neçə şəhid getdi qurban. Sinə, sinə, sipər olan
Sazı dol ya canlan keç, ya canlan keç. İki yoldan birini seç, birini seç. Azatlığın şerbetin iç, şerbetin iç. İki deske möken dayan, möken dayan. Azatlığın şerbetin iç, şerbetin iç. İki deske möken dayan, möken dayan. Ümmetle dünyaya bir ses saldı, bir rezonans yarattı. Hele de baş sındırıldı ki o sıldırım kayalarla bizim ordumuz nece kalkıp. Hakikaten inanılmazdı o yolu görünce. Gör nece emeliyat hazırlanıp ki mümkün değil Şuşanı almak. Burada esas yol Ermenilerin elindeydi, hardan ki gözlüydü. Bəli. Bu yakınlarda, yani sentyabrın içinde Heydər Əliyev fondunun xəttiyle mən də bir qrup jurnalistlərlə Şuşaya getdim. Çox ağırlı idi. Yol boyu Füzuli istiqamətindən biz gedəndə nə var? Hamısı darmadağın olub. Elədir. Bu kəndlərdən Füzuli rayon mərkəzinin əsər əlaməti yoxdur. Bunlar vəhşidir. Yəni
işğal ederek abadlaşdırdığı bir nöqtə görmədim mən də Şəmistan müəllim. Düzdür, o dövrlərdə 90-cı illərdə getmək imkanım olmuyor. Mən çox balacaydım və indi gedib görəndə düşünürsən ki, niyə işğal etdiniz? Əgər bu günə viran qoyacaqdınız da, niyə? Şuşanın özündə bir investisiya qoyulmuyor. Qətiyyən. Yeni bir şey tikilmiyor. Olub qalan da dağılır. Bəli. Artıq böyük işlər görülür. Elə bir xəstəyə qulluq eləyərsən, onun sağalmasını görərsən, hansı hisslərdirsə, həqiqətən elə bir canlıdır. İstərsən, günəşli də bir havaydı, hiss edirdin, Şuşa sevinir. Sevinir ki, öz doğma insanları gəlibdi. Şəmislə mənim, o Cıdır düzünün biraz kənarına gəlincə, meşəyə baxınca və zəfər yolu getdiyi bütün o ərazi boyunca, o sıldırımlara baxınca mən həqiqətən fikirləşirdim ki, Əli Yalın minimal dağıntılar olsun deyə Əli Yalın vuruşan Azərbaycan oğulları necə qalxdı, necə etdi. Yəni, bəlkə biz o məşhur Hollywood filmlərində, blockbusterlərdə filan görürdük o döyüş kadrlarını, amma məncə Şuşa uğrunda gedən döyüşlər ayrıca bir epopeyadır. Bizi nə görə alınırdı? Çünki Şuşa bizim doğma şəhərimizdir. Çünki bizim olduğu üçün, bizim əskər və zabitlərimiz belə ürəklə getdilər. Ölümə meydan oxudular, getdilər. Əlbəyaxa döyüşə getdilər. Öz namusu üçün mübarizə aparırdı. Bir var oğru, oğurladığı nə üçünsə, bir də var sənindir, sən onu canınla, qanınla hiss edirsən. Bilirsiniz, hərbidə belədir də, bir hücum əməliyyatı olanda həmişə ehtiyatla gedirsən. İtki verməyəsən, uzaq baş çəkiləsən, sonra bir də həmlə edəsən. Amma Şuşa uğrunda ehtiyat söhbəti yox. Yox idi, bəli. Ancaq ya ölüm, ya Şuşanı azad etmək. Özdə bilirsiniz, dumanlı bir hava olub, göz gözü görmək, bir metrdən görmək olur. Əməliyyat elə qurulmuşdu ki, bizim xüsusi təyinatlarımız neçə saat qarın üstündə gözlədilər, 4 saatdan artıq. Əməliyyat elə qurulmuşdu ki, bunlar o qayaları qalxandan sonra elə bir manevr elədilər ki, çəkildə düşmən bir-birindən açmağa başladı. Aprel döyüşlərini də istəyirəm sizin gözünüzlə bir daha xatırlayaq, çünki bilavasitə iştirak eləmişsiniz. Sizi qatılmağa, bir daha o ağrını, acını, o ölümlə üz-üzə qalma təhlükəsini bilib də yenə getdiniz. Aprel döyüşlərində mən də ehtiyatda olan bir qrup zabitlə əlbəttə ilə aprel niksi artıq biz cəbhə bölgələrində idik. Və getdik ki, müharibə gedir. Biz o döyüşdə iştirak edən əskər və zabitlərimizlə görüşdük. Əhval və həddən artıq yüksək idi. Döyüşə getmək üstündə bəhsə girirdilər. Biz onlarla görüşdük, onlarla bərabər bir yerdə mahnı oxuduq, yemək yedik, çay içdik. O neçə günü biz orada səngər və səngər gəzdik və çox razı qayıtdıq ki, ordumuz artıq düşmənə cavab vermə iqtidarındadır. Mahnı oxuya-oxuya həyatını fəda etməyə hazır olan əskər obrazını gördük biz, deyə gülə şənlənə, sanki bir bayrama gedirmiş kimi gedən əskərlərimizi gördük. Xudayar misalı, adı dastan olan əskərlərimiz. Yəni, yeni qəhrəmanlıq dastanları həqiqətən müasir Azərbaycanın həyatına, tarixinə yazıldı. Yəni, bizim üçün bir-birindən baxırsan, gənc üzündə çox həyatsevər, çox mülayim bir üz ifadəsi olan, yaraşıqlı bir gənc oğlan sən demə ürəyində çox böyük bir təpər gəzdirilmiş, çox böyük bir hünər gəzdirilmiş. Həyatını itirən şəhidlik zirvəsinə ucalan dostlarınızı da xatırlayacaq, amma eyni zamanda günü bugün də ünsiyyət saxladığınız və hərb həyatından özü bəri gətirdiyiniz insanlar var. İstəyərdim onlardan da biraz danışaq. İstəyirsiniz ifadən sonra danışaq, ya indi. Buyurun. İfadən sonra. Biz hər zaman mübariz deyirik, mübariz ol. Mübariz kimi bir igidimiz də var Azərbaycanın hərb tarixində, hər birimizin ürəyində. Və mübariz olsa ona qədər. Bu sadəcə bir təyin deyil, bir sifət deyil. Bu artıq bir qəhrəmanlıq nümunəsidir ki, bugün Şəmistan Əli Zamanlının ifasında dinləyəcəyik. Mübariz ol sona qədər. Döyüş oğul, döyüş əskər, döyüş qalib olan
anaca mübariz ol sona kadar, mübariz ol sona kadar, kısasını alanaca mübariz ol sona kadar, mübariz ol sona kadar, kısasını alanaca. Şəmsdən müəllim, yəqin ki, hal-hazırda sizin qonaq olduğunuz verilişə dostlarınız da baxır. Sizinlə bərabər hərb həyatını yaşayan insanlar baxır. Sizdən eşitmək istəyərdik. Bugün xatırladığınız, adlarını çəkmək istədiyiniz, xüsusilə qeyd etmək istədiyiniz dostlarınızı. Əlbəttə, mənim ətrafımda daha çox hərbçilərdir. Yer üzündə heç bir xalqın Mübariz İbrahimov kimi oluyor. Mübariz bir təkan idi, xalqın bağrından qopdu. Və o nümunə oldu. İstər Azərbaycanın milli qəhrəmanı Əliyar Əliyev. Bunlar əfsanələr. Bəli. Milli qəhrəman Allah verdi bağrı. Milli qəhrəman Şirin Mirzəyi. Şirin Mirzəyi. Milli qəhrəman mənim də yaxın dostum Yusif Mirzəyi. Çingiz Mustafayev özü. Çingiz Mustafayevin, məsələn, o fəaliyyəti. Vəzir Orucov, Azərbaycanın milli qəhrəmanı. Təsəvvür et, Tabor döyüş əməliyyatına gedir. Tabor bir istiqamətdən gedir. Vəzir Orucu haradasa bir 12 silahı düzüb bir istiqamətdən tək döyüşür. O necə çatdırırdı? Yəni, düşmənin fikrini çaşdırmaq üçün. Bu müharibə bizləri, yəni Azərbaycanda yaşayan bütün millətlərin nümayəndələrini daha da bərk etdi. Və bütün bölgələrimizdən şəhidlər oldu. Hər bölgədən şəhidlər oldu. Bax, bu müharibənin bir fərqi də bu idi. Xalqımızı birləşdirdi. Şəmsdən müəllim, qələbə xəbərini eşidəndə kimi təbrik etdiniz birinci? Və yaxud sizi bəlkə təbrik etdilər? Yəni o anları... mənə zənglər gəldi. Məsələn, elə insanlar mənə zəng etdilər, getdim millət vəkillərinə. Ya, bəlkə də neçə ildir mən o insanla bir
Rüsiyyətim yox idi, mənə dedim. Dedi ki, mən birinci sizi təbrik etmək istəyirəm. Mənim üçün o qədər xoş oldu bu. Hərbçi dostlarınız arasında necə qarşılandı, hansı sözlərlə bir-birinizə? Mənə çox maraqlıdır bu, çünki o dövrü görən insanlar üçün bu qələbəni nə qədər böyük acılıqla, necə böyük səbirsizliklə gözləyirdilər, bilmirəm o sözləri hansıla, hansı sözlərdə onu ifadə edəcək. Amma sizin bir-birinizə dediyiniz sözlər və yaxud buradan əgər səslənə biliriksə, müraciət eləyə biliriksə dostlarınıza, kimlərlə? Əlbəttə ki, hamı sevinç içərisində idi, sevinçdən göz yaşları idi. Hər kəs bir-birinə deyirdi ki, təbii ki, bir öyünürdü ordumuzla, xalqımızla, küçələrdə şadiyanalıq tədbirləri təşkil olunmuşdu. Yəni, heç kim təşkil eləmişdi, bədahət təşkil olunmuşdu. Biz bugünü gözləyirdik. Elə bil ki, bu illərcə yığılıb qalan o məğlubiyyət hissi, o kədər, o biraz ruh düşkünlüyü, hamısı bir andaca yox oldu. Belə sifətimiz açıldı. Ürəyimiz güldü nəhayət. Ürəyimiz güldü. Həmişə yəni, verilişlərimiz də olurdu, konsertlər də keçirirdik, iri miqyaslı layihələr də keçirirdik. Həmişə deyirdik ki, gün o gün olsun, qələbə münasibəti ilə bir-birimizi təbrik edin. Bəli, bəli. Mən şəhidlərimizin, qazilərimizin sayəsində övladlarımız üçün artıq qalib bir Azərbaycan əmanət edə bilirik. Siz də bir ailə başçısısınız. Övladlarınıza nə qədər keçdiyiniz yoldan danışmısınız, nə qədər anlatmısınız hər şey olduğu kimi? Çətinliyi ilə, dəhşəti ilə, qüruru ilə. Yəni, müharibə elə bir yerdir ki, ölüm qaşla göz arasındadır. Və sizin gördüklərinizi onlar sizin dilinizdən öyrənə bilərdi. Nə qədər öyrətmək istəyirdiniz? Nə qədər anlatmaq istəyirdiniz və anlatmısınızmı ümumiyyətlə? Əlbəttə anlatmışam. Hərb sahəsinə meyli varmı hər hansı birinin? Bəlkə kimsə? Hansı sahədə daha çox? Deyək ki, ümumiyyətlə, hansı sahəni seçiblər? Yaşlarını bilmirəm, o yüzdən biraz sual verməyə çətinliyi çəkirəm. Artıq bəlli... Mənim oğlum memardır. Aha. Amma çox vətənpərvərdir. Ən azından, Şəmsəl müəllim, bizə baxan analar, atalar, gənclər var. Şəhidlərimizin ailələrində böyüyən övladlar var. Onlar üçün vətənpərvərlik sadəcə şeir, mahnı və s. olmamalıdır. Bu anda bir pafoslu çıxış olmamalıdır. Zaten Şəmsəl müəllim, hələ eşitməmişəm Azərbaycan, vətən, əskər, cəbhə haqqında yüksək notlarda belə, yəni, nümayişkəranə şəkildə oxusun. Həmişə çox, bəminən çox bəslən oxumuşsun. Hətta ola bilir ki, yəni, atası kimdir, onu bilirlər. Bu mahnılar da bilirlər. Hansı əziyyətlər, hansı çətin yollardan keçib, onu da bilirlər. Elə bil ki, mənə bir belə yazı yazılmışdı ki, bu mənim misiyam idi, ilk hərbi diktor olmaq və vətənpərvərli ruhda mahnıların yazılması. Çünki buna böyük ehtiyac var idi. Hətta elə olub ki, biz Müdafiə Nazirindən getmişik hərbi hissələrə, o mahnıların oxunuş qaydalarını mən başa salmışam əskərə. Kim necə oxumalıdır ki, o birilərdə xorundan ona cavab versin nəqarətdə. Deyə bilərikmi ki, Azərbaycan teatrı, Azərbaycan kinosu bir çox güclü bir obrazını itirib sizin simanızda. Əgər aktor olsaydınız, bəlkə qəhrəmanlıq filmlərində, vətənpərvərlik filmlə, tarixi filmlərdə çox maraqlı canlandıra bilərdiniz çox maraqlı obrazları. Amma bugün qayıtmısınız biraz qismən o hissəyə. Mən Azərbaycan Dövlət İncəsənət və Mədəniyyət Universitetinin dram və kino aktorluğu şöbəsini bitirmişim. 1985-ci ildə artıq o vaxt teatr kino tənəzzülə gedirdim. Bəli. Və mən bunu hiss elədim. Elə bu sahədən uzaqlaşdım. Müəllimlərim də məsləhət gördülər ki, sənin səsi mikrofona düşür, bas baritondur, sən diktorluq sənətinin arxasınca gedir. Mənə dəvət olub bir neçə dəfə seriallara. Əlbəttə ki, mən bunu qəbul etməmişəm. Mənim xarakterim belədir ki, bir işin qulpundan yapışıramsa, mən onu yüksək səviyyədə həyata keçirməliyəm. Ya da o işin qulpundan yapışmaram. Orta səviyyə mənlik deyil. İnsanı hörmətə mindirən nədir? Onun sənəti, onun tutduğu mövqeyi. İnsan öz yerində olanda daha hörmətli olur. Diriliş Ərtoğrulda öz yerinizdə idinizmi və yaxud da ki, layihəyə necə razılıq verdiniz? Təsadüfən, belə bir müraciət elədilər ki, sizin Turan Eller Var Olsun mahnısını həmin filmdə istifadə eləmək istəyirlər. Amma sizinlə əlaqə yoxdur.
Biz o laganı yarattık ve filmin yapımcısı Mehmet Bozdağ, hem senaryo mühendisi, o bana telefon açtı. Ben gördüm ki o benim yaratıcılığımı bilir. Mahallarımın adını çekirdi. Çok milli düşünceli bir insandı. Dedi, bu Turan İlla Var Olsun manzumu ben neçen bin defa dinlemişim. Yani, arabada, maşında dinledim. Bir de biz deyirik sizi bu istifade edeyim. Ve o söhbet esnasında ben aktörlük fakültesini bitirdiğimi dedim. Onlar sevindi. Dedi, öyle sizin özünüzü çekiyor onda. Tabii ki kabul edildim. Ve büyük hürmetle karşıladılar. İlk defa ben bedi filmine çekilirdim. Oraya gidince tabii ki heyecanlıydı. Meşanın içinde büyük bir pavilyon, stüdyoda, yüksek seviyede. Ama herhalde bir narahatlık vardı. Nece olacak bu? Hiç kimi tanımırsan. Artık beni getirdiler geyim. O gitmezden evvel tabii ki hansı ölçüde evet. Geyim lazımdı, ne lazım onu öğrenmiştiler. Ve ben geyimle temin edildiler. Dediler ki motor, boş dinçeyi. Ne dediler burada yaşayacağız. İkiden birden filme çekilmemiş. Ertuğrul da oturup yemek istiyor. Ben eleştim, oturdum. Turan İller Var Olsun mahnısını seslendirdiler. Sahnede gördüm bazıları bana bakıp gülümsedi. Tanıdılar. Ona kadar Türkiye Prezidenti Cenab Erdoğan bu seçki mitinglerinde, tedbirlerinde bu mahnından istifade edilirdi. Ve ona göre Türkiye izleyicisi de bu mahnı tanışıydı. Ama bunu benim ifa etmeye, benim yazmam bunlar bilmirdi. 4 bölümde iştirak etti. Sonra Diriliş Ertuğrul filmi başa çattı, Kuruluş Osman filmi başladı. Orada ben davet aldım ve gözlediğim Turan Gelir mahnısı Kuruluş Osman filmi için. Aha. Ve bana sakal sakla dediler. Öyle bir neçen ayda sakalda gezdim. Çünkü orada pandemiye imkan vermiyordu. Ya karantina ilan olunurdu, aha, dayanırdı her şey. Böyle böyle geldi, şimdi başlanıptı filmin çekilişleri. Olabilir, ben yani çekilen Kuruluş Osman filminde bu var. Sonra çok. Şimdi kısmet olsa başka bir TRT'nin de layihası var. Şimdi geçsem yani onu da danışmalıyım. Şəmsdən müəllim, çok güzel haberlerdi aslında bugün bize bak indi söylediğiniz. Çok istəyirəm ki bu cür miqyaslı layihələriniz çox olsun. Ürəyinizə yatan obrazlarınız çox olsun. Siz həm də bir musiqi müəllifi olaraq, bir bəstəkar olaraq belə deyə bilərik. Turan Gəlir mahnısının həm musiqi müəllifi siz özünüzsüz, Vətən Valsının da müəllifi özünüzsüz, səhv etmirəmsə. Bax, istəyərdim zaman itirmədən haqqında madam ki danışdıq, həm Turan Gəliri dinləyək, həm də Vətən Valsını dinləyək. Buyurun. Altayların cedinden savaş.
çiçeğinde, yeniden bozkır çölünde, gök çadırını kuran gelin, gözün aydın Türk dünyası, gözlediğin Turan gelin. Doğuşundan at belinde, sevgi duası dilinde, elinde keskin kılıcı, yüreğinde iman geldi. Gözün aydın Türk dünyası, gözlediğin Turan geldi. Mayası bozkurttan gelen, bilgeden omuzdan gelen, Atilla'nın kudretinden, tarihini yazan gelin. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelir. Gözlediğin Turan gelir. Doğuşundan at belinde, sevgi duası dilinde, elinde keskin kılıcı, yüreğinde iman gelir. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelir. Gözün aydın Türk dünyası, doğuşundan at belinde, sevgi duası dilinde, elinde keskin kılıcı, yüreğinde iman geldi. Gözün aydın Türk dünyası, gözlediğin Turan geldi. Gözlediğin Turan geldi. Zərif yaşıl çay yarpaqları və yasəmən çiçəyinin gönçələri gün ərzində gərginliyin aradan qalxmasına kömək edəcək. Bu ekzotik çaydan siz də zövq alın. Gününüzü Berger English Breakfast çayı ilə başlayın ki, fincanınız yeni doğan günəşin al şəfəkləri ilə dolsun. Bu mükəmməl dad səhərinizi gözəlləşdirsin. Günə yumurah başlayın. Gözlüyür her an vatan.
dolar parlak seherim. Bu milletin zaferi, gelene haberini gözlüyür her ahbete. Gördüyümüz Şəmistan Əli Zamanlının məhz belə formalaşmasında ailənin bir rolu olub? Uşaqlığınızdan mı beləsiz? Uşaqlıq illəri mənim çox nadinc olubdu. Nadinc olmuşsunuz. Mən çox sərbəst uşaq olmuşam, mən çox sərbəst böyüdüblər. Mənə elə gəlir ki, hər kəsdə bütün hisslər var. Amma o insanın o düşüncəsinə, onun deyək ki, xarakterinə uyğundur ki, hansı hisslər daha çox qabarır, üzə çıxarda bilir. İnsan ağıl işlətməlidir, onun düşüncəsi, hansı hisslər ona, axmaq hisslər də var, lazımsız hisslər də var, hamı da var. Düşünürəm ki, vətənpərvərlik hissiyyəti hər bir insanın qanında, genində var. Əlbəttə ki, ailə tərbiyəsində çox şey asılıdır, uşaq bağçasından, orta məktəbdən. Cəmiyyət. Bəli, indi körpə uşağın, deyək ki, beyni təmizdir. Nə öyrətsən, onu götürəcəkdir. Onu vətənpərvər ruhda böyüdəcəksən, körpə vaxtından bayrağı sevdirəcəksən, vətəni sevdirəcəksən. Sizi sevdirən olub? Əlbəttə.
Biz bugün çox ailəslərdən danışırıq. Bugün toxunduğumuz mövzu özü müqəddəsdir. Xatirəsini yad etdiyimiz şəhidlərimiz müqəddəsdir. Öz sağlamlığını qurban verib vətənin yaralarını sarayan, vətənin yaralarını sağaldan qazilərimiz bizim üçün əzizdir. Vətənə layiq əskər deyə bir mahnınız var. Mən indi sizdən onu xayiş edəcəm. Vətənə layiqsən əskər. Vətənə layiqsən əskər, bəli. Şəmistan mənim, buyurun. Qəhrəman vətən oğlu Yolun haqdır, andın doğru Canını etmişsən sipər Nəfəsin bitənə qədər Vətənə layiqsən əskər Canını etmişsən sipər Nəfəsin bitənə qədər Vətənə layiqsən əskər Əskər İsti ocağın indi olubdu səngər Əskər Allah bəxş edibdi sənə böyük hünər Əskər Açılacaq bir gün günəşli bir səhər Ordumuz çalacaq mütləq böyük zəfər Vətənin hər qarışını Anaların göz yaşını Unutmalılar mı məgər Bir gün bitəcək bu kədər Vətənə layiqsən əskər Unutmalılar mı məgər Bir gün bitəcək bu kədər Vətənə layiqsən əskər Əskər İsti ocağın indi olubdu səngər Əskər Allah bəxş edibdi sənə böyük hünər Əskər Açılacaq bir gün günəşli bir səhər Ordumuz çalacaq mütləq böyük zəfər Vətənə layiqsən əskər Boyu calsın bayrağımız Zəhmətin getməsin hədər Vətənə layiqsən əskər Əskər İsti ocağın indi olubdu səngər Əskər Allah bəxş edibdi sənə böyük hünər Əskər Açılacaq bir gün günəşli bir səhər Ordumuz çalacaq mütləq böyük zəfər Ordumuz çalacaq mütləq böyük zəfər Şəhmistan
Şəmsdən müəllim, onsuz da hər zaman mahnılarınızı həm sevinərək, həm kədərlənərək dinləyirdim. Nəsə bugün xüsusilə, bilmirəm nədəndir bu hisslər daha çox özünü büruzə verdi. Əminəm ki, eyni hissləri bu dəqiqələrdə bizi izləyən hər kəs yaşadı. Bir gözümüz gülərkən, bir gözümüz ağlayarkən biz bugün qürurlu hisslərimizi, təəssüratlarımızı paylaşdıq, bölüşdük sizinlə. Mən təşəkkür eləmək istəyirəm sizə. Təkcə bugün gəldiyinizə görə yox. Bizi Qarabağa aparan 30 illik tariximiz boyunca bizi hər zaman mahnılarınızla ovundurduğunuz üçün və bu qələbəyə də bizi hazırladığınız üçün təşəkkür edirəm. Nə yaxşı ki, varsınız. Mən sizə təşəkkür edirəm. Bu, belə bir səmimi söhbətə görə. Çox sağ olun. Mən həm də bu təşəkkürün bir hissəsini istəyirəm. Bugün sizi müşahidə edən dəyərli dostlara ötürüm. Sağ olsunlar. İstedadlı musiqiçilər, səbirlə, təmkinlə, çox peşəkarlıqla bugün bizlə bərabər oldular. Şahin Əlizadəyə təşəkkür edirəm. Mir Mərdan Əskərliyə və Murad İlyasa. Çox sağ olun, əziz dostlar. Biz bugün həm də onların timsalında Azərbaycan gəncliyinin ürəyində yaşayan vətənpərvərlik hissini göstərmiş olduq. Əgər nail olduqsa, nə xoş bizə, biz bugün ifalarımızla biraz ovundurmağa çalışdıq. Biraz həm kövrək, həm həzin, həm niskilli, həm də qürurlu Azərbaycan vətəndaşlarına müraciət etdik. Bizim müraciətimiz şəhidlərimizi böyüdən, onları Azərbaycan uğrunda fəda edən, Azərbaycan uğrunda qurban verən ailələrimizə müraciət edərək, kədəriniz kədərimizdir, qürurunuz da qürurumuzdur deyə səslənmək istəyirik, müraciət etmək istəyirik. Qazilərimizə can sağlığı arzuluyuruq və hər zaman Azərbaycanın keşiyində dayanan hərbiçilərimizə, ordumuza Allahdan möhkəm can sağlığı, güc və iradə arzuluyuruq. Şəmsdən müəllimin sonuncu, bugünə olan sonuncu ifası ilə sağollaşırıq sizinlə. Vətənin aşk gereği, yurt bize emanetti. En müqəddəs andımız torpağa sədaqətti. Vətənin tarixini qanımızla yazırıq. Her qarış torpağına can verməyə hazırıq. Can verməyə hazırıq. Can verməyə hazırım. Bu torpağa bağlıdır ürəyimiz, canımız. Vətən sənə halaldır, nəfəsimiz, qanımız. Yaşa ey şanlı ordu, qüdrətinə can. Yaşa ey yurtlar yurdu, yaşa ey Azərbaycan. Yaşa ey Azərbaycan. Azərbaycan, yaşa.